təqdim haqqında tezliklə balanca qonaqlar. Az sonra verilişin motivi haqqında sizə danışacağam. Dərs etdiyim veriliş 4 uşaqdan ibarət olacaq və bu 4 uşaq hər gün bir-birlərinə qonaqlıq verəcəklər öz evlərində və bir gün ərzində bir uşağa bir gün sərf olunacaq və həmin veriliş zamanı məktəbdən reportajlar hazırlanacaq həmin uşaq haqqında və uşağın yaradıcılığı haqqında. Ümumi 4 gün ərzində bir-birlərinə qonaqlıq verən uşaqlar sonunda xallar verəcək və bu xallar nəticəsində yığılan ümumi bal yüksəkliyi ilə xalda süper prizi əldə edəcəklər uşaqlar. Təbii ki, çəkiliş ümumi tələbatlarımıza uyğun olaraq ödənişli olacaq, amma çəkiliş Instagramda, YouTube-da, sosial şəbəkələrdə, kütləvi səhifələrdə yayımlanacaq. İndi də müraciət edin. Çox möhtəşəm bir layihə gəlir. Möhtəşəm. Tarix boyu övladınız bu xatirəni unutmayacaq.